Ayaqların varikoz xəstəliyi zamanı varikoz xəstəliyinin səbəbini magistral damarların vəziyyətini dəyərləndirməkdən ötürü rəngli venoz dopler olunur. Xəstə ayaqüstü pozisiyada olur. Bildiyimiz kimi ayaqüstü pozisiyada venaların ölçüləri daha geniş olur və diaqnostik olaraq vaxt baxımının daha tez başa gəlir ayaqüstü pozisiyada yoxlamaq. Eyni zamanda nəticə tam dəqiq olaraq göstərmək mümkündür. Bu xəstəmizdə sağ ayağın kiçik dəraltı venasında genişlənmə varikoz xəstəliyi vardır, refluks vardır, klapan çatışmazlığı vardır. Bunun nəticəsində ayaqlarda olan qan geri qayıdır və hal-hazırda monitorda qanın geri qayıtdığını görürük, qızarmış olan qanın geri qayıtmasıdır. Bunun yeganə müalicə metodu əməliyyatdır. Əməliyyat həm açıq üsulla etmək mümkündür, həm də ki, lazer üsulu ilə, xəstələrə tövsiyəmiz lazer üsulu ilə əməliyyatdır. Bunu müalicə edəcək hər hansı bir tablet, məlhəm dünyada yoxdur.